1994-cü ildən Azərbaycanın enerji sektoruna birbaşa xarici sərmayənin cəlb edilməsində çox vacib rol oynayıb. Bunu Prezident İlham Əliyev Bakı Enerji Həftəsi çərçivəsində keçirilən 29-cu Beynəlxalq Xəzər Neft və Qaz və 12-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji Caspian Power sərgilərinin açılış mərasimindəki çıxışında deyib. 8 ölkənin Azərbaycan qazını idxal etdiyini bildirən dövlət başçısı ixracın 24 milyard kubmetrdən artıq olacağını vurğulayıb. Prezident bildirib ki, ölkəmiz 2027-ci ilin sonunda 2 gigavat bərpa olunan enerji əldə edəcək. Bu, olduqca real rəqəmdir və hələ ki, başlanğıcdır. Dövlət başçısı azad olunmuş Qarabağ və Şərqi Zəngəzur bölgəsində su elektrik enerjisi baxımından nəhəng potensialın olduğunu da vurğulayıb. Bir neçə ay bundan öncə keçirilmiş Cənub Qaz Dəhlizinin ənənəvi məşvərət şurasının toplantısında Avropa Komissiyası Azərbaycanı Ümum Avropa Qaz Təchizatçısı adlandırdı və bu həqiqətdir. Çünki bizim təbii qazı alan 8 ölkədən 6-sı Avropa ölkəsidir. Qaz təchizatımızın coğrafiyası əlbəttə ki artacaq. Hal-hazırda öz enerji təhlükəsizliyini təmin etmək üçün Azərbaycan təbii qazına ehtiyacı olan bir neçə ölkə ilə yeni danışıqların aktiv fazası gedir. Dəfələrlə dediyimiz kimi, enerji təhlükəsizliyi milli təhlükəsizliyin ayrılmaz hissəsidir. İdxaldan asılı olan ölkələr əlbəttə ki, ən etibarlı və uzunmüddətli tərəfdaşlar və müqavilələr axtarır. Onlar Azərbaycanın simasında məhz bunu əldə edirlər. Bizim sözümüz imzamız qədər dəyərlidir. Son 30 il ərzində imzalanmış bütün müqavilələr tam şəkildə icra olunub. Onların hamısı parlament tərəfindən ratifikasiya edilib və qanun şəklində imzalanıb. Orada bir söz belə dəyişilməyib. Bu etibar on illiklər ərzində qazanılır. Bunun nəticəsidir ki, biz bugün bərpa olunan enerji sahəsində növbəti sürətli inkişafın şahidiyik.